Şaxta Baba ucqar kəndlərdə könüllü dostların yeni həyata keçirdiyi sosial layihə belə adlanır. Layihə çərçivəsində dost mərkəzlərində fəaliyyət göstərən könüllülər balacalar üçün müxtəlif yeni il hədiyələri toplayıblar. Ötən həftə sosial şəbəkələrdə müxtəlif kompanis qruplar tərəfindən yaradılan sosial aksiyalardan biri də Şaxta Baba Talış Dağlarında layihəsi idi. Hansı ki, biz bunu gördükdə və məlumatlandıqdan dərhal sonra bu layihəyə dəstək vermək məqsədi ilə layihənin elanını müxtəlif könüllü qruplarımızda paylaşdıq və cəmi 3 gün sonra müxtəlif mərkəzlərimizdə fəaliyyət göstərən cari, məzun könüllərimiz layihəyə yüksək səviyyədə dəstək verməyə başladılar. Layihənin əsas məqsədi isə ucqar dağ kəndlərində yaşayan, məktəbə getməkdə çətinlik çəkən uşaqların gələcəyinə, dünya görüşünün artırılmasına dəstək verməkdir. Hədiyələrin özü isə 5-12 yaş aralığında uşaqlara aid idi. Bunlar kitablar, ofis ləvazimatları, məktəb ləvazimatları buraya daxil idi. Layihədə könüllülər fəal iştirak edərək balacalar üçün bayram sovqatı hazırlayıblar. Onlar bu işi sevərək gördüklərini və yığılan hədiyələri böyük həvəslə qablaşdırdıqlarını söylədilər. Könüllü dostlarımızla birlikdə bu layihəni gördükdə çox sevindik ki, uşaqların, ucqar kənddə yaşayan uşaqların üzündə gülüşə səbəb olmaq üçün bizim də bir fürsətimiz oldu. Və o, toplaşıb onlar üçün bir hədiyə hazırlamağa başladıq, belə deyim. Şahmat aldıq onların inkişafı üçün, kitablar aldıq, nağıl kitabları, rəngli qələmlər, flamasterlar, rəngli kağızlar, belə şərf, papaq, əlcək, soyuq qış geyimləri aldıq. İştirak etdiyimiz layihədə bütün könüllülər kimi biz öz hədiyələrimizi körpələrə göndərdik. Hədiyələrlə yanaşı öz arzularımızı da hədiyələrin içində qeyd etdik. Güman edirik ki, bizim hədiyələrimiz və arzularımız onlara çatıb və onlar bunu oxuyurlar. Şaxta Baba isə artıq yola çıxıb. İlin son günləri o, Cənub bölgəsinin müxtəlif ucqar kəndlərindəki balaca dostlarımıza bayram hədiyələrini çatdıracaq. Çinarə Vaqif, Emin Əhmədzadə, Teleseher.